Bu büyük bir dehşet idi. Bu büyük bir felaket idi. Bu hareket hərbi qüvvələrin, müdafiə qüvvələrinin heç bir müqavimət göstərmədən nəyə görəsə Şuşanı belə asanlıqla tərk edib ermənilərə verməsi mənə qarşı yox, Azərbaycan rəhbərliyinə qarşı yox, Azərbaycanın qəhrəmanlıq tarixinə, Azərbaycan xalqının bu gününə və gələcəyinə olan böyük satqınlıq, xəyanət, alçaqlıq və nə desəz buna aid məhumları burada işlətmək olar. Buna ayrı qiymət mən verə bilmirəm və vermək mümkün deyil.